Nə fikirləşdin, hə? Məncə tez satırlar. Çünki bu 4 gün, 4, Bir həftə 5, çəkmədi. bir həftə çəkmədi. Satıldı. 7 Güzəlin yaxınlığındadır da qardaş. Şəlalənin düz bir addımlığında. Torpağın sotu da burada 15 min. 15 mi? 6 sotda ərazi. Dağların içində. Ev də gözəl, möhkəm tikilib. Modern üslublu, yeni evdir. Bu ilin evidir. Hovuzlu, 4-5 ayın evidir. stipol, Targovo tam eti. Bu əsas tam etdən mən çox xoşuma gəldi. 6 sotda üstü hovuz. Saunası da var, gördün mü? Özə sənə deyim ki, aradasa bir rahat ay 30-32 min illik gəlir verir. Burada məsəl üçün 350 manatda yayda. Beləsi 350-400 ha. Bu yüksək səviyyə. Rahat. İçi də çox möhtəşəm təmir. İldə 30-32 min, 35 min xeyir verən evdir. Amma kirayə verilmədi da qardaş. Ən yaxşı bu, yeri yaxşıdır. 7 gözəlin düz yanında yerləşir. Həm də belə evlərin müştərisi çoxdur. Rahat evdir, Bitdi diskomfortluğu yoxdur. Nə axtarsan var da, sauna, Maraq, qapalı sauna, havuz, aysa, sauna. mətbəxi. Yeni göstərək, Göstərək. başlayaq. Dostlar, hörmətli izləyicilərim, Qəbələyə gəlmişəm. Bu gördüyünüz evin alqı-satqısı oldu. 2 evdir bu. Eyni proyekt, eyni adama aiddir. Onu bir həkim izləyicimiz aldı, Salana qismət. Bu da eyni həmən proyektdən 6 sotun içindədir. Yeni, belə müasir həyət evidir, qabaritli, görürsünüz yəni ki, görünüşü çox maraqlıdır. Hər şey var, setkası, indi Orxan göstərəcək operator, hər şey var evin içində. 245 min manata satılır. Onu da 245 min manata çıxartmışdıq satışa. Gəldi, orada biraz endirim elədilər, 8 min manat endirim elədilər alan. İndi bilmirəm burada 8 eləcək, yoxsa 6 eləcək, yoxsa 5 eləcək, nə qədər nəsəncə? Biraz fərqlidir də. Biraz fərqlidir burada, biraz böyüklüyü var. Biz ondan çox pul xərclədik bu evə. Saunasına görə deyirsən. Hər şeyə görə, dekorasiyası. O razılaşlarıq. Sən neçə ildir buradasan? Mən nümayəndəmdir Qəbələdə, dəyərli izləyicilər. Sözüm yekə çıxmasın, bizim ofisimiz var da Qəbələdə. Yəni bilirsiniz, demişəm yəqin sizə. Nə vaxt Qəbələyə gəlsəniz torpaq almağa, ev almağa, elə bir dənə mənə zəng eləyin. Düz elə Vəndamdan keçən kimi ofisimiz yolun sağında yerləşir. Nümayəndə, filial müdürü də Zavidan müəllimdir. Burada bax, həm burada yaşayır elə bir. Həm də burada alqı-satqıya baxır. Çox da düzgün, tərbiyəli, mərifətli oğlandır. İndi isə evi təqdim edəyək sizə. Məncə xoşunuz gələcək. Mən bir gecə də burada qaldım. Storydə də gördüyünüzdə paylaşmışdım. Çox yaxşı və adam bizi daş kimi yatırıyor. Bir havası var dağların arasında. Deməli, bunu alıb verə də bilərsiniz kiraya. Amma imkan varsa, niyə kiraya verəsən? O birisi kiraya verəsə olur. O birisi həkimdir, səhiyyə işçisidir, bizim izləyicidir. O kirayədir ki, Tural, mən 240 neçən pul vermişəm, kiraya vermirəm. Yəni, egosu var, vermir də, pulu var deyə vermirəm. Bunu da istəsəniz, yəni, verə bilərsiniz, verməyə bilərsiniz. Özü üçün tikilmə bir bağ evidir, keyfiyyətini göstərəcəm sizə. Gəl, bunu bir dənə görsədək. Bəlkə saunadan başlayaq. Bu evdə bütün əşyalar, aksesuarlar, avadanlıqlar hər biri də qalacaq. Başlayaq. Başlayaq, bəlkə bir də saunadan görsədək. Qəbələdə belə kirayə evləri, beləsi yoxdur, deyim. Qapalı mətbəxi bu dərəcədə, yəni tərifləmək çıxmasın. Qiyməti 4 fəsi 2 mətbəxi var da, hər mətbəxin də elektronikalara ayrı-ayrıdır. Bu burada olan sanitar qovşağı, bu saunası, saunadan çıxdın, isti hovuzu 24 saat istifadə edə bilərsən. Keçək evin içərisində. Xırda bir detal var, karaoke aparatına qədər qoyulur, hər bir şey qalır videonun üstündə. Axa, bunu çəkdiniz izləyicilərimizə. Buna can qoyulur da yer evin içində. İsti döşəmədir. İsti döşəmə burada adlı hər birində təkcə elə idarə olunan pultla qapısı, zaborlar, hamısı yəni xətt çəkilib, ağaclar var burada, palması var. Təbiətin möcüzəsidir də. Hər otağın özünə aid mebelləri, televizoru, tam müasir bir villa tipli həyət evidir, dəyərli izləyicilər. Maraqlı görsənir. Çox rahatdır. 140 kvadratdır. 11-in 13-ə tikilibdir. Mətbəx hissəsi, avadanlıqlar, hər biri yeni. Mətbəx mebeli, soyuducusu. Həmçində buradan terasada rahat çıxışı var. Elektronikalarda hər biri evə uyğun olaraq seçilibdir. 3 yataq otaqdır.
Dostlar, bax. Bu 2 tək çarpaydan ibarət. Yəni, baxanda Yataqları da genişdir. Qadrat dəstində görəndə hamısını. Mənim ən sevdiyim otaq budur. Gecə burada qalmışam mən ki, bura şirin gəlir, çox maraqlıdır. Beşikanda yerini asmamışam, yeri gəlir. Daxilində sanitar qovşağı, Qardobu da var. camaşır otağı. Kirayədə belə şey olmur axı. Yəni bu sumkasını ki verirsinizsə, paraket sumkasından, yəni qiyməti o birislərdən bir tık bahadır. İstilik sistemi kombidir. Hər tərəfdən də pajarlı yol qoyublar. 3 metrə yaxın belə fırlanmaq üçün yer qoyublar. Mənzərəsi də mən istədiyim də buranın nədir, ləzzəti. Yuxudan durub bunu açıb, pəncərəni açırsan, bir dənə dağa baxırsan ki, bir dənə kofe, odur da yəni adamı ləzzət edir. Digər evlər kimi 3 sotda, 2 sot yarımda deyil. Yəni bu bildiyin kompound bağ evidir. Belə bir evi kim istəməz? Qiyməti də ki, sağ pauza verdin. Maraqlısı odur ki, hörmətli izləyicilərim, heç bir şey almırsan bu evi alandan sonra. Manqalından hər bir şey var. Hər şey var evin içində. Dolu bir evdir. Sadəcə olaraq Qəbələdə notarius alıq-satıq edirsən ya da Bakıda. Ondan sonra istəyirsən özün yaşayırsan, istəyirsən verirsən bizə, bizim şirkətə. Cavidan müəllim bura müştərilər gətirir. 350 manatdan verir, Bakıda kart var, pulu atır. Yəni detallı xırdalayıram sizə. Bizim olmayan işçilər var. Aysa 245 startdır, amma yenə gəl oturaq orada sahibi ilə danışaq. Əsas nöqtəni deyin. De. İpoteka yararlıdır. Aysa, Qıpça. İnanmıram ipotekaya, amma ola bilərlər. Yəni, qiyməti il-bir qalxır da. Nə qədər baha gəlib çıxsa da qiymət. Mənim izləyəcəm oliqaxlar da ola ipotekaya alırlar. Xeyirlisi, düşünün daşın evdə bir ailə uşaqla məsləhətləşin. Deyin, Tural Qəbələdə belə bir ev təqdim edeyim. Məsləhətsə buyurun, gəlin, alın. Mən sizə məsləhət görürəm bura yatırım eləməyi. Sağ olun, görüşərik inşallah.